Axşamınız xeyirli olsun, hörmətli futbol sevərlər. Futbol saatını izləyirsiniz. Bugün Topaz Premier Ligasının 15-ci turunun maçlarına yer ayıracağıq. Qonaqlarımız da bu işdə bizə yardım edəcək. Bugünkü xüsusi qonağımız Zirə Futbol Klubunun məşqçisi, tanınmış futbolçumuz, artıq məşqçiliyə başlayan mütəxəssis Ayxan Abbasovdur. Ayxan, xoş gəlmişsən. Beynəlxalq dərəcəli hakimimiz, digər bir tanınmış mütəxəssisimiz Tahir Süleymanov yenə bizimlə birgədir. Tahir bəy, sizi də salamlayıram. Hər vaxtınız xeyir olsun. Və Xəzər TV-nin əməkdaşı, şərhçisi Ceyhun Rzayev. Ceyhun, xoş gəlmişsən. Xoş gəldik. Hər zaman futboldan danışırıq, bu dəfə də istisna olmayacaq. Təbii ki, adətən biz ötən həftə Azərbaycan futbolunda yaşananları təqdim və şərh edirik. Amma bir hadisə nəinki futbolu, ümumiyyətlə hər şeyi unutdurdu. Günəşli yatağının 10-cu özülündə baş verən yanğın, 32 nəfərin yaralanması, 7 nəfərin ölümü və 23 nəfərin itkin düşməsi ilə nəticələndi. Bu hadisəyə Peşəkar Futbol Liqası və klublar da biganə qalmadı. Sözsüz ki, bu yöndə ilk addım Neftçidən gözlənilirdi və atıldı da flagman. Eləcə də Xəzər-Lənkəran və Qəbələ də Neftçi kasqları ilə meydana çıxdılar. Həmçinin bir dəqiqəlik sükut elan olundu. Futbolçular qollarında qara sarğı ilə oynadılar. Bu təşəbbüsü irəli sürənlərə təşəkkürümüzü bildiririk. Eyni zamanda ölənlərə Allahdan rəhmət diləyirik və onların yaxınlarına səbr arzulayırıq, səbr diləyirik. Verilişimizə Neftçi Zirə maçı ilə başlayırıq. Yüksəlişdə olan Neftçi bu mövsümün sürpriz komandası Zirə ilə bərabərə qaldı. Beləliklə başladıq və meydan mərkəzindən Neftçi komandasından futbolçulara oyuna başlayırlar. Təmkin və Nicat Qurbanov bugün start heyətində meydana çıxıblar Zirə ilə görüşdə. Hesab açılır, hesab açılır, artıq oyunun 8-ci dəqiqəsi. Mərkəz müdafiəçiləri Tatunu boş saxlamışlar, boş qoymuşlar. Tutub, onun yoxluğunda Təmkin Xəlizadəni sol cinah müdafiəçisi kimi oynadırdı. Bir top itirilir, Sadiq Quliyevdən Ruslan Qurbanov hesabları bələşdirə bilərdi, İvanda hesabları bələşdirir. 1-1. Artıq oyunun 10-cu dəqiqəsi və Sadiq Quliyevin belə deyək, vicdanda yazılmalı bu qol. Sadiq Quliyev hədiyyə elədi, qolu Neftçiyə. Onun kobud səhvi var idi bu episodda. Hakim işarəsini verdi. Rəşadın cərməni də açasına ötürməsi yox. Aqil Məmmədov. Az qala səhvə yol verəcəkdi. Oyun izləməyi unutmayın. Hələ isə Baxiyar arayında hesab 1-1-dir. Küncdən zərbə hesabı öz xeyrinə dəyişmək üçün çox yaxşı imkanı var idi. Araz Abdullayev, Kaue, Neftçi rəqibini meydanın özünə aid hissəsinə və qapısına sıxa bilib. Ruslan Qurbanov, Araz Abdullayev sol cinaha göndərmək olar, amma Araz Abdullayev zərbə vurmağa qərar verdi, amma zərbəsi o qədər də qüvvətli olmadı. Qol qollu qarşılaşma izləyəcəyik, qarşılıqlı qollar oldu. Ramil Dinyevin final fiti səslənir, Neftçi Zirə görüşündə qalib müəyyənləşmədi. Bəli, Neftçi Zirə görüşündə qalib müəyyənləşmədi. Bu, biz təbii ki, Ayxan Abbasov dəvət etdik. Sizin nümayəndələr daha əvvəl dəvət etmək istəyirdik, amma görünür ki, səbr edirdilər. Zirə futbol klubuna 1-ci divizyonda oynadığı zaman, səhv etmirəmsə, sonlara yaxın gəldiniz Adil bəylə. Çox maraqlıdır ki, yüksək dəstədə oynadığınız zaman və yaxud mübarizəyə başladığınız zaman İndiki tablonu təsəvvür eləyən var idi mi aranızda? Bir, məsələn, artıq elə durumdadır ki, Zirə Neftçi ilə bərabərə qalır və üzülür. Yəni, bu bir planda, bir hədəflərdə var idi mi belə bir şeylər? İlk olaraq dəvətinizə görə təşəkkür edirik və klubumuz adından bu son fəlakətə görə dünyasını dəyişən neftçilərə Allah rəhmət eləsin və ailələrinə səbr diləyirik. Doğrudan da biz Adil Şükürovla bu komandaya gələndə əsas məqsəd bu klubun qarşısına qoyan məqsədi gördük və belə deyək, profesional şəkildə bu gələcək planları var idi. Və yüksək liqada çıxış eləmək hüququ qazananda da istər-istəməz klubu qurmaq və Premier Liqada yaxşı çıxış eləyib və möhkəmlənmək qarşımıza qoyulmuşdu. Və şükürlər olsun ki, bugünkü gündə də əsas məqsədlərimizdən biri komandanı formalaşdırmaq, Premier Liqada uğurlu çıxış eləyib və möhkəmlənməkdir. Və istər-istəməz praktika cəhətdən hər oyundan oyuna artırma və həmin məşqçilər, həmin oyuncular oyundan oyuna artırmaq lazımdır və bunu da çalışırıq öhdəsindən gələk. Amma bu sualları
çox yerdə verirlər ki, doğrudan da bunu təsəvvür edirdiniz bu turnir cədvəlini. İstər-istəməz doğrudan da çempionat belə deyək, gözlənilməz nəticələr oldu. Bugünkü çempionatımıza baxsaq, yəni hər komanda məğlub ola bilər. Yəni ən axırıncı yerdə gedən komanda belə birinci, ikinci yerdə gedən komandanı məğlub edir. Ona görə məncə bu çempionatda zəif komanda yoxdur. Amma əsas məqsədlərimizdən biri məğlub olmamaqdır və komandaya belə deyək, inamı artırmaqdır və özümüzü Premier Liqada özümüzə uyğun bir dəstəxət yaratmaqdır. İnşallah ki, çalışıb bunun öhdəsindən gəlmək istəyirik. Axan, görünən odur, yəni, hər halda mən sualı verəcəm sənə. Birinci divizyonda müəyyən yəni, aşağı yaşlı futbolçular oynamalıdır, yüksək dəstəyə çıxanda məhz o üzdən böyük dəyişikliklər vacibdir, şərtdir. Və bu vəziyyətdə siz, xüsusən məşqçilər korpusu olaraq, komandada atmosferi saxlamalıydınız. Çünki istər-istəməz, əgər hədəfləri yüksəldirsinizsə, böyük dəyişikliklər lazım olurdu, vacib olurdu. Bunun öhdəsindən görünən odur ki, gələ bilmişsiniz. Necə gəldiniz? Yəni, sözsüz ki, incəyənlər də olmalıydı, narazı qalanlar da olmalıydı, kimsə yəni, heyətə düşməliydi qalan. Bu atmosferi necə, bu gərginliyi necə qaldırdınız? Doğrudan da maraqlı sualdır. Yəni, bunu Tahir bəy də bilər, yəni, onun təcrübəsi çoxdur. İstər-istəməz birinci dəstə ilə yüksək liqada fərq bunu belə deyək, inciləsələr də demək lazımdır ki, fərq var. Yəni, bizim Zirə Futbol Klubunda qarşısına Premier Liqada çıxış eləmək və o Premier Liqada qalmaq və ildən ilə yəni, artırmaqdır. Yəni, istər-istəməz də bu həmin bu məqsəd qoyulandan sonra ən önəmli işlərdən biri seleksiya aparmaq idi. Çünki belə deyək, komanda quranda əgər seleksiyada səhvlər eləyirsənsə, bu da istər-istəməz çempionatda sənin baş ağrı olur və uğursuzluğa düşər ola bilərsən. Və məşqçilər heyəti və klub rəhbəri arasında hansı ki lazım olan futbolçuları dəvət elədik və burada legionerlər də var idi. Yəni bu kluba uyğun, bu kluba xarakter olaraq hansı futbolçular lazımdır və qarşıda onlarla uğur əldə edə bilərik. Yəni, bu futbolçuları dəvət olundu və istər-istəməz görürük ki, bəzi oyunçuları da yəni, güvənməkdə doğru eləmişik. Yəni, yanlışlıqla. Sizin o seleksiya işlərinizi təqdirə layiq sayan şəxslərdən biri Ceyhun Rızayev idi. Çempionat başlayandan deyirdi ki, bu komandanın əsas üstünlüklərindən biri seçilən legionerlərdir yəni, və yaxud seçilən oyunçulardır. Və bu gün də məncə fikrində qalır, yəni uğurlarda əsas təməl oynayan. Sözsüz ki, yəni, bir komandanın əsas uğurunda əsas bir neçə şərt var. Məncə bunlardan üçü əsasdır. Maliyyə, seleksiya və qarşılıqlı anlaşma, yəni rəhbərliklə məşqçilər korpusu arasında. Və mən belə görürəm ki, Zirədə hər üçü hələ ki var. Ümumiyyətlə, Azərbaycanda 5 komandada maaşlar heç vaxt gecikmir. Yəni bunlar bəlkə bir çoxlar bilir. Mən saya bilərəm bu komandaları. Qarabağdır, Sumqayıtdır, Zirədir, Qəbələdir. Biri qaldı. Obisdə hamısında gecikmir. Bəli, yəni bu komandalarda maaş heç vaxt gecikmir. Maaş da gecikməyəndə və futbolçu da mükafat alanda. Deyək ki, Interdə mükafat sistemi yoxdur. Ona görə futbolçularda əzimkarlıq dərəcəsi bir qədər aşağı ola bilər. Amma digər komandalarda, hansı komandaya ki maaş vaxtı-vaxtına verilir və mükafat da verilirsə, o komandalar təbii ki, yüksəlişdə olması labüddür. Və Zirədə ümumiyyətlə heyət birinci divizyona müqayisə 99% dəyişib. Cəmi bir futbolçu qalıb, Adil Nağıyev, əsas heyətdə oynayan. Qalan komanda bütün heyət dəyişib. Çox geniş heyət var. Yəni, Zirənin heyətinin genişliyinə görə sadəcə Qarabağla Qəbələyən çıxsa, digər komandalar həsrət apara bilərlər. İstər legioner seçimi, istər Azərbaycan futbolçuları seçimi. Mənim üçün aralıqda Ayxan Abosov burada olmuşkən soruşum, balansı necə qoruyursunuz? Yəni, heyət çoxdur, 20-25 nəfər. Oynamaq istəyən futbolçular çoxdur. Oynamayan futbolçuları necə yəni, formada saxlaya bilirsiniz? Doğrudan da heyətimiz genişdir və heyətə baxsaq bizdə bir çox cavan futbolçular yəni cəlb elədik, hansı ki gələcək ümid bəsləyən futbolçular və bizim hər oyun heyətimizə baxsaq görərsiniz ki hər oyunda dəyişikliklər var. Yəni və bu elə oyunlar olur ki məsələn 3 gündən bir, 4 gündən bir oyunlar olur. Yəni biz çalışırıq ki maksimum hər bir futbolçudan istifadə eləyək.
Oynamayan futbolçularımız olur ki, onları da əvəzici heyətdə oynadaraq, yəni formada saxlamağa çalışırıq. Və hər bir futbolçu ilə fərdi söhbətlərimiz olur. Yəni, məsələn, gördük ki, bu oyunda Kamala şans verildi qapıda, amma o yəni özünü doğrultdu. Yəni, amma o bundan qabaq kubok oyunda da çıxış eləmişdi. Yaxşı, və əvəzici heyətdə də yeyib öz formasını qoruyurdu. Yəni, belə deyək, bu onların format qalması üçün, yəni onlarla fərdi söhbətlər əvəzici heyətdə və lazım olanda da hər an şans verilir və bizdə olan bütün futbolçulardan maksimum istifadə eləmək istəyirik. Çünki çempionat uzundur və belə deyək, 11 futbolçu ilə heç bir komanda axıra kimi, sonra dək mübarizə aparmaq çox çətin olur. Tahir bəy, düzdür, Zirə ilə Neftçini doğrudur, yəni Neftçi qədimdən, yəni Azərbaycanın ən köklü klubu idi, amma ilk illərinizi nəzərə alsaq, yəni başladığınız dövrü nəzərə alsaq, sizdə də komandada böyük dəyişikliklər eləməyə məcbur idiniz. İstər legioner seçimi gətirdiyiniz futbolçular, istər yerli futbolçularla anlaşma, bu yöndə sizi ən təcrübəlilərdən saya bilərik. Zirə uğur qazanmaq üçün bundan sonra və yaxud uğurlu sayırsızmı, sayırsızsa bundan sonra daha da irəli getməsi üçün hansı addımları atmalıdır Tahir Süleymanovun fikrincə? Bir mənalı uğur sayıram, amma bundan öncə Səman bəy diqqət elədiniz və həqiqi mənada dünyadan köçmüş bizim, mən onları şəhid sayıram Azərbaycan xalqı yolunda, Azərbaycan dövlətçiliyi yolunda, onlar mənim üçün fərqi yoxdur Neftdaşlarında saniyədə 40 metr küləy qarşısında və yaxud da Murovdağda düşmənlərimizlə üz-üzə qaldığı məqamlar o baxımdan tək onların ailələrinə yox, bütün Azərbaycan xalqına yəni səbir diləməklə yanaşı, eyni zamanda futbol ictimaiyyəti adına bilirsiniz ki, o insanların ağır zəhməti sayəsində dövlətimiz tərəfindən, sokaq tərəfindən futbola bu səviyyədə qayğı var və hər birimizin də onları yad etmək, nəinki yad etmək, uzun illər yəni biz onlara borcluyuq. Allah rəhmət eləsin. Zirəyə gəldikdə isə Ayxan Abbasovu burada görmək çox xoşdur bizə, çünki Ayxan 90-cı illərdə, 2000-in əvvəllərində Azərbaycanın ümumiyyətlə ən əzmkar müdafiədə, yarım müdafiədə futbolçularından biri olub və Zirə ilə bağlı fikirdə də səsləndi burada müəyyən mülahizələr. Ümumiyyətlə, komandanın quruculuğu klub rəhbəri ilə, məşqlər korpusu ilə bir yerdə maliyyə varsa, digər məsələlər yerindədirsə, uğurun 70% minimum seleksiyadadır və seleksiya işini də Zirə normal şəkildə aparıb, istər legionerləri, istər yerli transferləri normaldır. Yeganə məsləhətim nə olar, bu barədə çox danışmışıq, Zirə iddiasını qaldırmasın, Avroliqadan danışmasın, o komandaya çox böyük zərbə vura bilər. Və yolunu danışmırlar amma deyəsən. Danışırlar son zamanlar. Arzulayırlar amma danışmırlar. Son zamanlar bir balaca iştah artıb, amma müəyyən maliyyə problemləri ilə bağlı digər klubların iddiaları aşağıdır deyənə Zirə bu mövqedədir, amma nə qədər Zirə güclü olsaydı da, Neftçi o Neftçi olsaydı, Xəzər-Lənkəran olsaydı və digər klublarımız o iddiasını qorusaydı, təbii ki, Zirə bu mövqədə ola bilməzdi. Obyektiv baxımından buna yanaşmaq lazımdır. O baxımdan Zirə klub kimi formalaşmalıdır və bu yöndə istər klub rəhbəri, məşqlər korpusu hiss olunur. Qıraqdan da oyunlara baxırsan, stadionda o təşkilatlanma hiss olunur, oyunda intizam hiss olunur və Rəşad Abdullayev kimi komandanın kapitanı, bir məqamı vurğulayıram, bilirsiniz ki, Rəşad son illər Azərbaycanın ən bacarıqlı və hal-hazırda oynayan ən təcrübəli futbolçulardan biridir. Amma kapitan da ehtiyat skameykada oturursa və bu yöndə də lazım gələndə elə Neftçinin oyunda da əvəzləmədən meydançıya girir. Bu komandada olan mehribançılığın, abuhabanın göstəricisidir. Tamam, bir də sözünüzü qüvvət. Yəni, komandada yəni, futboldan gəlmiş bir insan olması da rəhbərlikdə vacib şərt oyun. Məsələn üçün, siz Neftçidə o müvəffəqiyyətlə dolu 6 ilində məsələn üçün, bir vice-prezident postunda futbol adamı var idi. Bugün də Zirədə prezident postunda bir futbolçu var. Düzdür, yəni Vüqar Aslanov bəlkə geniş ictimaiyyət çox tanımır, amma
vaxtilə Şəfada oynayıb, yəni bir zəngin futbolçu karyerası olmasa da, yəni futbolçu olub, yəni həyatın bir 10 ilini, 15 ilini futbola verib. Yəni bu məncə çox önəmli faktordur. Sponsora bir rəhbəriyyət təmsil olunan futbol adamını bir dediyi söz məncə daha təsirli olur. Doğrudur və o ki qaldı Sənan bəy bu tura, yəni bu oyuna, Neftçi Zirə görüşünə mənə yer ki Zirə 2 gol vurdu birin rəqib qapısına və bir belə deyim, o səhvləri məhəllə futbolunda edirlər. Çox təəssüf ki, Zirənin şans verdiyi gənc Sadiqdir, səhv etmirəmsə, yəni hədiyəni verdi və Rüstəm Qurbanov da gözəl o hədiyədən istifadə etdi. Zirənin qapısına gol vurdu. Amma Neftçi niyə bu oyunda qalib gəlmədi? Oyundan öncə də mən bildirdim ki, Neftçi bu oyunda qalib gələ bilməyəcək. Yəni, ehtimallar oydu. Niyə? Məntiqlə, Əsgər Abdullayev kluba gələndən sonra Xəzər-Lənkəran Qarabağ 2 çox ağır bir oyun keçirdilər, 6 xal topladılar və birinci dəstə ilə, güclər dəstəsi ilə bağlı Ayxan Abbasovun fikri oldu və mən də onunla tam razıyam və kubokdakı nəticələr də bunu əyani şəkildə göstərdi, 7-0-lar, 8-0-lar və Neftçinin bir peskop 2 çıxmaq şərti ilə bu iki oyunda 6 xal götürən komanda ilə Qaradağ Lökbatına qarşı çıxıb start heyətində o futbolçuları oynadmaqla təbiidir ki, Zirə oyununda da bu görünürdü ki, bəzi futbolçularda istər psixoloji, istər fiziki yorğunluq var idi. Bu yanlış idi strateji baxımdan Əsgər Abdullayevin yanlış addımı idi. Mənə elə gəlir ki, yəni Əsgər Abdullayevin Qaradağ Lökbatanla oyunda əsas heyət üzvlərinə güvənməsinin arxasında dayanan səbəb odur ki, o da istəyirdi ki, böyük Heysanova qalib gəlsin və Əsgər Abdullayevin əsas məqsədi odur ki, müşahidə şurasından qayıtmasın. Neftçidə baş məşqçi kimi fəaliyyətini davam etdirsin. Ola bilər. Nəsə bildirmək istəyirdi? Buyurun. Tahir bəyin o fikrinə, yəni Zirə UEFA kuboklarında çıxış eləməyə. Doğrudan da bu biz başlayanda çempionata, yəni klub rəhbərliyi olaraq hamı bir yerdə qarşımıza məqsəd nizam intizamlı komanda özünə dəstək xətt, oyun dəstək xətt olan komanda yaratmışıq. Düzdür, çempionat indi bu turnir cədvəli elə gətirib ki, hər kəs bunu söyləyir. Amma hələ bugünə kimi əsas məqsəd klub kimi formalaşmaq. Çünki Tahir bəy bunu bilir, Premier Liqada çıxış eləmək üçün AFFA-nın tələbləri var. Yəni aşağı yaş qrupları, yəni bir ildə bütün yaş qruplarda çıxış eləyən komandalarımız var. Doğrudan da bu çətin idi və süni meydançamızın yeni dəyişmək, stadionu təmir eləmək. Yəni əsas məqsədlər, yəni bu il Zirə Futbol Klubunun Premier Liqada özünü göstərməkdir. Amma futbolda əsas məqsədlərdən biri uduzmamaqdır və biz də çalışırıq ki, komanda şəklində hər oyuna ciddi hazırlaşaq, rəqibin kimliyindən asılı olmayaq, mübarizə aparmaq istəyirik. Yəni bunun üçün çalışacağıq. Doğrudan da tez bir hansısa bir həvəsə düşmək o ziyana uğrada bilər və biz də tələsmirik və hər oyun üçün rəqibin kimliyindən asılı olmayaraq uduzmamağa çalışırıq. Fikrimi tamamlayıram. Buyurun, üzr istəyirəm. Və nəticənin belə olması strateji baxımdan bildirdim. Heyətdə Samir Məsimov var, Məhəmməd Qurbanov var. Digər yerli futbolçular var ki, Peskovic-dən sabahı futbol oynaya bilərlər. Araz Abdullayev var, artıq zədədən sonra heyətə düşməyə başlayıb. Və start heyəti ki, ağır oyundan sonra və məşq prosesi, Ayxan bilir, bu tipli sıx qrafiklə oynayanda hər hansı bir məşq prosesindən lazımı hazırlıqdan söhbət gedə bilməz. Çünki oyunlar dalbadal gəlir deyənə bir-birinin ardıcılığı ilə ancaq taktiki psixoloji hazırlıqdan söhbət gedə bilər burada. Bu yöndə Neftçi Qaradağ Lökbatana, Ceyhun da bildirdiyi kimi, bəli futbolçular ola bilərdi ki, baş məşqçiyə üzərini göstərirlər. Amma o 8 topdan birini ikisini Zirəyə saxlasaydılar, məncə daha məntiqli olardı. Çünki sanki elə çıxırdılar oyuna ki, Kipirdə Apoyla qarşı çıxış edirlər. Amma Zirə oyununda artıq o əzm yox idi və 90 dəqiqə ərzində səhv etmirəmsə, Neftçi bir dəfə də olsun Zirəyə qarşı, qapısına qarşı 100% qol epizodu yarada bilmədi. Və burada sırf belə deyim, Əsgər Abdullayevin işə yanaşmasını qeyd edərdim və digər məqam, taktiki baxımdan Zirə müdafiədən oynayan, intizamlı oynayan bir komandadır və bu yöndə də Ramos Kaue cütlüyündən istifadə edib öz yerində iki müdafiə meyilli dayaq yarı müdafiəçisi ilə bu oyuna çıxırsansa təbii ki, yəni xal itirə bilərsən. Yəni bütün bunlar hamısı bir-birinin üstündə gələ-gələ
və Zirənin də bir daha vurularımız kimi alqışlamaq lazımdır. Amma Neftçi 2 xalı itirdi və o 2 xalda turnir cədvəlinin 3 pillələrində yerləşmək üçün Havasu kimi komandaya lazım idi. Bu oyun barədə söhbətlərimiz davam eləyəcək və monitor önündə epizodları şərh edəcəyik. Qeyd edeyim ki, epizodlar az deyil və bu dəfə qonağımızın da xidmətindən yararlanmağa çalışacağıq. Ümid edirik ki, Aykan Abbasov bizə həm öz komandalarının vurduğu qolu, eləcə də buraxdıqları qolu taktiki cəhətdən şərh edəcək. Görək, onun düşüncəsinə görə səhvlər, əsas səhvlər və yaxud əsas uğurlu məqamlar nədən ibarət idi. Ardından biz Tahir bəylə digər epizodların şərhinə start verəcəyik. Neftçi Zirə oyunundakı epizodların şərhinə başlayırıq. Zirənin məşqçisi Aykan Abbasova təşəkkürümüzü bildiririk. Bizim təklifimizi geri çevirmədi və bu oyundakı qolları o şərh eləyəcək. Başlayaq ilk qolunuza, sizin qolunuza. Bu qolda sizin komandanızın üzvləri nəyi düzgün etdilər? Yəni başlayıq, istəyirsiniz yəni hərəkətli olsun və yaxud necə? Yəni elə ilk bu şəkildən görsək ki, yəni bizim təmkin birə-bir Neftçinin müdafiəsi ilə qalıb və oyunun əvvəli olduğundan istər-istəməz bizim də oyunçularımız top təmkində olanda hələ cərmə meydançasından uzaqdaydılar. Amma baş məşqçinin də göstərişində yəni hər dəfə bunu vurğulayır ki, yəni gol vurmaq üçün cərmə meydançasının içərisinə daxil olmaq lazımdır. Sürətli şəkildə. Bəli, sürətli şəkildə. Bu da bilirik ki, təmkin birə-bir mübarizələrdən yəni qalib gələ bilir. Ona görə baxırıq ki, məsəl üçün sağ tərəfdən Nicat, o İqır, bir də Tato cərmə meydançasına yəni şığıyaraq gedirlər. Bax, görürük, yəni bizim hücumçumuz İqır, məsələn... İşarəliyə, Naratomin bu da. Buyurun. Məsələn, bir, yəni... Bilicni deyirlər, yaxın küncə gedir və ondan o tələb olunur. Nicat isə məsələn, arxa dirəyi orada gözləyir və Tato isə öz mövqeyində, yəni o qaydan topları gözləyir. Arxan üzrə, bəlkə səhv edirəm, yəni deməyindən, izahından belə bir başa düşdüm, bu iki oyunçu əsas diqqəti yayındırır və Tatonu boşa çıxar. Yəni, sağda da ola bilər, soldan da, yəni Nicat ya təmkində top olanda istər-istəməz bu cinah oyunçularımız arxa dirəyini bağlamaq lazımdır, yəni oradan keçməz. Və ilk ilə hücumçu ön dirəyə qaçır və yəni burada ötürmə olsaydı, İqır görür ki, müdafiəçiləri qabaqlayıb. Amma təmkinin burada ötürməsini qeyd eləməliyik ki, doğrudan da Tatonu görür və Tato da ilk toxunuşla topu qapıya göndərir. Yəni, komanda olaraq atılan adımlar doğrudur, elə bəli, mi? Bəli, komanda doğrudur. Burada bir şey qeyd eləmək olar ki, yəni bizim orta yarım müdafiəçilərimiz biraz görürük ki, epizoddan geciciblər. Yəni, əgər bu top rəqibə düşsəydi, yəni bizim buradakı futbolçularımız yəni bizə əksizum alına bilərdi. Yəni, onların da ikisindən biri burada olsaydı, demək olar ki, məşqçinin dediyi taktiki düzülüş düz olardı. Onda keçək digər epizoda. Burada qol buraxdığınız epizoddur. Birinci izləyək, ardından görək nələr yaşanır. Sadiq topu götürür və burada itirdikdən sonra Ruslan Qurbanov cərimə meydançasında, yəni təbii ki, bu şansı bir hücumçu olaraq yəni itirmir və ardından qapınıza qol vurulur. Bir sualım var. İlk bütün diqqətlər burada Sadiqədir. Amma bütün səhvlər, yəni səhvin bütün yükümü Sadiqdədir. Bunu bizə izah eləməyinizi istəyərdim. Belə deyək də, futbolda səhvsiz heç kim oynamır. Düzdür bu. Əgər qol buraxmışıqsa, bütün komandanın səhvidir. Amma belə deyək, səhvlərdən danışsaq, yəni top birinci cinah müdafiəçimizdədir. Şimanayevdə. Yəni, yaxşı olardı ki, məsələn, görür ki, Sadiqi də sıxırlar və burada da Diego-nu da sıxırlar. İstər-istəməz bizə pressing eləyir Neftçi komandası və bunu da biz oyundan öncə də danışmışdıq ki, yəni onlarda bu pressing yaxşı alınır və burada risk eləməyə ehtiyac yox idi. Yəni, həm də ondan əlavə geriyə pası bir dəqiqə... Yəni, deyirsiniz, cinahı dəyişə bilərdim belə? Yox, ora laf təhlükədir. İlk topu elə qəbul eləmək lazım idi ki, yəni
irəli. Yəni burada top içsə bu zonada. Yəni istər-istəməz həmi bu müdafiəçimiz də burdadır, həmi bu müdafiəçimiz də burdadır. İstər-istəməz digər müdafiəçilərimiz də sığortalaya bilər. Amma burada istərsəmiz pis pasdan sonra, yəni belə deyək, yanlış ötürmədən sonra Sadiqin də belə deyək, gecikməsi gecikdirib və sonda topu itirərək və istərsəmiz bütün müdafiə xəttimiz dağınıq halda Neftçi də o imkandan istifadə edir. Sənan icazənizlə müdaxilə edə bilərəm? Buyurun, buyurun. Yəni burada Azərbaycan futbolunda mərkəz müdafiəçisi deyiləndə ilk ağla gələn ad Rəşad Sadıqovdur. Mən 15 ildir Rəşad Sadıqov peşəkar futbol oynayır. Mən bir dəfə görməmişəm ki, Rəşad Sadıqov arxada 2 nəfəri aldatmağa cəhd eləsin. Yəni təcrübəsizlikdir. Yəni məsəl üçün mən bildiyim qədərlə Sadiq Quliyev zirədə stoper mövqeyində oynayandan sonra hətta Robert Prasineçkin də diqqətini cəlb edir və gələcək millinin təlim məşq toplanışlarına onu çağırmaq fikri var idi. Əgər Prasineçki bu oyuna baxıbsa, yəqin o fikrindən vazgeçəcək. Yəni, məncə bu məsuliyyətsizliyin artıq ən yüksək pik formasıdır, həddidir. Yəni, bir neçə variantı var. Qapçıya verə bilər, ümumiyyətlə, müdafiəçilər, mərkəz müdafiəçilərinə bu futbolun əlifbasıdır. Öyrədirlər ki, minimum risklə oynamaq lazımdır. Heç bir variantın yoxdur, topu meydandan çıxar. Çünki səni sığortalayan yoxdur, sən kimsəni sığortalıysan. Daha yarı müdafiəçi topu itirsə, sən qarşılayırsan futbolçunu. Amma sən top itirsən, artıq təkbətək, real qola gedir. Və ona görə məncə çox təəssüflənirəm. Yəni ki, cavan futbolçumuzdur, bir də ona dərs olar, bir də belə bir məsuliyyətsiz eləmək. Çünki bu bir səhvlə bütün komandanın əziyyətini yerə vurmuş oldu. Buyur, müdaxilə etsin. Yəni, Ceyhun da düz vurğuladı. Yəni, amma futbolda belə deyək, təcrübə öz sözünü deyir. Bilirik ki, Sadiq Quliyev də yəni, ziriyə gələndən sonra oynamağa başladı. Yəni, oyun praktikası zirədə oldu. Amma burada bu pastan, yəni geriyə pastan başladı, çox şey asıldı. Çünki bir-birlərini başa düşməliydilər, onun zəif ayağı, üstün ayağı və istər-istəməz top geriyə ötürülən və Sadiqin də gec çönüb qərar verməsi qolla nəticələndi. Amma belə deyək, futbolda səhv olur. Ayxan Abbasov, çempionatın əvvəlində Adil Nağıyev müdafiə mərkəzində oynayırdı, Sadiq Quliyev sağda. Son oyunlarda yerlərini dəyişdiniz. Mümkündürmü bu oyundan sonra növbəti bir dəyişmə olsun, yenə Adil mərkəzə, Sadiq də cinaha çəkilsin. Ceyhun, bir şey vurğulayarıq ki, yəni siz bir dən yaxşı qeyd elədiniz ki, Sadiqin oyunu Prasneskunu, milli komandanın məşqçini nəzər yetirib. Yəni o da elə belə nəzərə gəlməyib, amma bir səhvlə futbolçunu da silmək olmaz. Sadiq doğrudan da bizim mərkəz müdafiədə çox inamla çıxış eləyir və Yovanla bərabər bir-birini yaxşı başa düşürlər. Amma bizim heyətə baxsaq, Adil də oynayır, Emba da oynayır, yəni o mövqeydə və çalışırıq ki, bütün futbolçulardan düzgün istifadə edir. Məncə, bu Sadiqin bu səhvi ilə onun çox üzərinə getməyir, amma onun yaxşı oyunları da olub. Məncə, gələcəkdə ən yaxşı son müdafiəçilərdən biri ola bilər. Ayxan, sənə təşəkkür edirik. Bundan sonra artıq bir bahisəli epizodlar gəlir. Fikrini bildirə biləcəksən, bizimlə biri gəlsən istənilən anda. Və Tahir Süleymanovu dəvət edirik bura. Zəhmət olmasa Tahir bəyə gəlin və biz digər epizodlara keçid alacağıq. Neftçinin hücumu zamanıdır. Offside göstərilir. Ümumiyyətlə, bu epizod fikir verirsinizmi? Meydansanın bitimi, keyfiyyət, yüksək səviyyədədir və tam fikir verirsinizmi? Otun bitimi ilə xətti çəkirəm və son zirənin futbolçusu oyundan kənar vəziyyəti pozur. Və burada köməkçi hakimin birbaşa səhvidir və burada hər hansı bir oyundan kənar vəziyyətdən söhbət gedmir və topun da fikir verirsinizmi, ötürəmə anıdır. Cavid İmamverdiyevdir. Topu ötürür və çox doğru da ötürür və zirənin ya mərkəzdir, ya sağ müdafiəçisidir. Oyundan kənar vəziyyəti pozur və köməkçi hakimlər üçün də bir daha vurguladığım kimi ümumiyyətlə bu turda köməkçi hakimlərim... Yəni çatdırmasalar ot xəttinə baxa bilərlər. Bu həqiqətən, yəni bunu bir hakim kimi deyim, köməkçi hakimin funksiyaları, əsas funksiyalarından birincisi oyundan kənar vəziyyəti müəyyənləşdirməkdir. Və ötən verilişdə mən bildirdim, çox deyənmək istəmirəm, əlavə hakimlər təyin olunub və köməkçi hakimində funksiyası son dərəcə məhdudlaşır, daha rahat olur və bu tipli epizodları, adi bir epizodları qol da ola bilərdi. Niyə hakimlər bu dərəcədə səhv edirlər, köməkçi hakimlərdən gedir söhbət, bir qədər anlaşılmazdır. Keçək digər epizoda, Tahir bəy. Keçək.
və burada əl epizoduna etiraz edirlər və penalti tələb olunur. Burada daha aydın görünəcək fikirləriniz. Deməli, gözəl epizoddur bu. Hansı məqamda? Oyun məsafəsi varmı? Məncə, Baxeldə ikinci zərbəsindən və bu istiqamətə qədər, hakimlər komitəsinə qədər oyun məsafəsi var idi. Və Zirənin də, Ayxan, bu futbolçu kimdir? Adil. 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 Top Adilin əlinə dəyməsi idi. Hara istiqamət qol alır? Neftçinin futbolçusu qol vurur. Və Neftçinin də Ailtondu, ya başla, ya bir bədənlə topa toxunmaqla top qapıya daxil olur. Və mənim fikrimcə, oyun məsafəsi olduğuna görə hər hansı bir qısa bir müddət yoxdur. Hakim qətiyyətlə bu epizoda 11 epizodu göstərə bilər. Nəyə görə? Əgər Ailton burada olmasaydı, bu başqa məsələ idi. Top çıxa bilərdi. Amma Ailton burada gözləyirdi və bir bədənini başına qoymaqla top da qapıda ola bilərdi. Ola bilər qonaqlar mənim fikrimlə razılaşmaz və s. Amma bir daha vuruladığım kimi təkrar gəlsin. Birbaşa Ailtonun 100% qol şansı var və adi bir epizodda o qolu vurmaq rahat ola bilər. Digər epizoda keçid alaq Zəmit olması tayibə. Keçək digər epizoda. Çox gözəl. Bu məqama gələk. Rail Məmmədov artıq bilmirəm minimum Rəşad Sadıqov olub və Kannavar olub, Bekimbayr olub, bilmirəm. Məncə biz bu epizodu tamaşaçılara, bunun davamını tamaşaçılara izləyəcək. O gəlsin epizodun davamı və Neftçinin formasını giyir Rahil Məmmədov və bugünkü Neftçinin də gənc futbolçulara olan münasibəti bəllidir və bizim dövrdən də Rahil komandadadır. Fikir verin Rahilin hərəkətlərinə və Rahil. Məmmədov, təbiidir ki, Neftçidə digər Raildə çıxış edib, yəni səhv salmasın tamaşaçılarımız, Rail Məlikov komandanın kapitanı olub. Rail, sənin artıq hələ 20 yaşın yoxdur və Neftçinin maykasını daşıyırsan, Neftçinin emblemini daşıyırsan və bu cür şans verilir sənə, mərkəz müdafiəçisi də çox önəmli bir mövqeydir. Bunu tənqid kimi qəbul etməsin Rail, həm tənqid kimi eyni zamanda da gələcəkdə bu tipli hərəkətlərlə sən nəinki Neftçidə heç outsider kluba da girib çıxa bilmərsən, öz davranışına fikir ver və burada bir məqamı mən vurgulamaq istəyirəm. Rahil son müdafiəçidir və Rahilin də bu oyunda kapitanı Agildir, qapıda diyanıb. Agilin yanında bu epizod baş verirsə, bu artıq istər məşqçilər korpusu, istər kapitan kimi meydançıda Agilin yanında bu artıq hərəkət mütləq nəzarət eləməlidir və gənc futbolçusu kimi də ümumiyyətlə yaraşmaz. Tamam, çox gözəl vurğuladınız da. Yəni, komandanın kapitanı, yəni Agildir, axsaqqallardan biri də o sayılır, o və Araz Abdullayev. Mənə elə gəlir ki, soyunum geyinmə otağında yəni onu vəziyyət başa salıblar. Sonu bu epizod diqqətdən qaçmış bir epizoddur. Sizin fikirlərinizi bilmək istədim. İndi bir daha görünəcək. Bəli, burada durulan... Bir də gəlsin bu epizoda. Ayxan, qərarı ver öz komanda. Öz futbolçuna, futbolçusuna qarşı bir qərarı ver. Hakim meydançıda qərar verə bilmədi. Bir də gəlsin epizod. Ayxan danışa-danışa. Çünki mən istəmirəm bu epizodlara, burada saxlayan epizodu. Məncə, Nurlanın ayağı sürüşür. Nurlan elə də sərt futbolçu döyür. Yəni, bilərəkdən o alınmadı. Amma arxadan təmas var idi. Qərar nədir fikrincə, Ayxan? Məncə, qırmızı vərəqə. Qərar nədir, Ayxan, fikrincə? Cəmi çox təzik eləməyək. Təzik eləmirəm. Təzik eləmirəm. Təzik eləmirəm. Bu epizodda Rahilin ayağı qırıla bilərdi. Rahatsan mı, Ayxan, bir futbolçu kimi? Ola bilərdi. Və hər hansı bir burada sürüşüb bu hərəkət etmədi. Minimum bu epizod sarı vərəqədir. Oyun ərzində Giniyev elə bir epizodlara sarı göstərirdi ki, bu epizodu qatırmaq mümkün deyil idi. Birbaşa minimum sarı vərəqədir və hakimlik dili ilə desək, ötən belirlişlərin birində Ceynurzayev də bunu vurguladı xüsusi. Sarı ilə qırmızının narıncı rəngidir bu və minimum da gözü yumlu sarı vərəqədir. Bu epizoda sarı vərəqə verməmək günahdır və ümumiyyətlə Giniyev... Böyük səhvdir. Böyük səhvdir və bağışlanmaz səhvdir.
futbolçunun ayağı qırıla bilərdi və ümumiyyətlə ömürlü futbolsuz qala bilərdi. Və sonuncu epizodumuz bu epizodda çox müzakirə olundu və həmin digər bir tərəf demək olar ki, bu dəfə Ailton Neftçinin yəni qırmızı vərəqə və yaxud kart, burada da kart verilməyib. Bundan sonra da Zirənin futbolçusu əvəzlənir. Yəni Nicat zədə üzündən əvəzlənir. Bir daha həmin epizod ekranlara gələcək. Bir daha gəlsin epizod. Epizoda diqqət yetirək. Təbiidir ki, arxadan təmas var bu epizodda və Nizat Qurbanov da zədələnib çıxır meydansıya. Yaddan çıxarmayaq ki, Nizat Neftçidən transfer olunub. Hı-hı. Bu epizodda saxlayaq. Fikir verirsinizmi Ailtonun ayağına? Hı-hı. Heç bir topa təmas yoxdur və arxadan Nizata qarşı təmas var. Təbiidir, hakimin mövqeyi də bir qədər bu epizoda uzaqdır. Dərhal çıxmalıdır epizoda və Ailtona bu epizoda görə sarı vərəqə gözü yumru da vermək olar və Nizatda zədələnib çıxdı. Bu Neftçi Zirə oyunundakı epizodlarımız yekunlaşdı. Reklam fasiləsindən ayrılmalıyıq. Qısa fasilədən sonra digər oyunlarımız və həmin oyunlarda epizodlar var. Onlar haqqında danışacağıq.